8 nömrə oyuncu Nizami Hacıyev əvəzinə Meyhan 6 nömrə oyuncu Samir Zərgərov daxil olur. Mənim ucu onusunda gəlmir, mənim boyum balacalıdır. Şimdi oradan batır, gəl mi bana? Bəyəndim mi sen? Thank you.
İçerisinde. Thank you.
dediğiniz biz bu masa tutup tutup alalım. Ya ahlamak kimiz arkadaşlar ben yürüyorum. Pulun olmuş şimdi. Allah neden pulun olmuş? Kim? Değil de sana 30 yaşında sıkıntı. O seçim dedi. Sizin bu nasıl oldu? Bilmem ne sana işte. Ben sana diyeceğim onu bu saatinde diyeceğim. Thank you.
gəlir təzə. Damatın pulu var, amma onu qoyursun. Kasıb qalar mı?
Thank you.
Samba Diyal Muharebesi'nə Meydana 7 metr ölçü Sevgi Çelişə daxil oldu. İndir komandası niyyətində ikinci dəyişiklik edilməsi. 7 nəmələrin sahib Abbasovun əvəzə meydana 2 nəmələ ölçü Sərkan Taşqınla verildi. Sen de olasın inşallah. Ne psikolojiler bunlar hatta. Yeah.
İndiyə komandasının yerində sonuncu dəyişənləri 20 növdən əcəl akşam müzadələrində meydan 88 növdən borcu Məhrəb Uyuz Yeah.